Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Tanınmış aparıcı Azər Zahid sosial mediada paylaşım edib. Günün xəbərləri Big Aza istinadən xəbər verir ki, teleaparıcı şəxsi Instagram hesabında həyat yoldaşı ilə səmimi görüntülərini paylaşıb. Görüntülər izləyicilərin marağına səbəb olub. Xatırladaq ki, Azərin birinci evliliyi aparıcı Vüsalə Əlizadə ilə olub. Cütlük 2013-cü ildə ayrılıb. Onların bu nikahdan Dilək adlı qız övladı var.